Yaxın vaxtlar Azərbaycan vətəndaşları dünyanın bir sıra aparıcı dillərini öyrənməyə maraq göstərməklə bərabər, gündəlik həyatda da bu dillərdən mütəmadi olaraq istifadə edirlər. Bütün bunların fonunda isə öz ana dilimizdə düzgün danışa bilməyən vətəndaşlar da var. TV8 olaraq paytaxt sakinlərinə bu sualla müraciət etdik. Sizcə, ana dilində danışa bilməyən insan ölkədə hər hansı bir vəzifəyə sahib ola bilərmi? Öz ana dilini bilməyən insan ölkə üçün də faydalı ola bilməz. Siz ölkədə Azərbaycanda var belə məmurlar? 100%. Məsələn, kimlər deyə bilərsiniz? Yəni, liboy bir, yəni, istənilən bir geçsə dövlət müəssisəsində görərik ki, insanlar düzgün, yəni, natiqli sənətini bacarmırlar, danışa bilmirlər. O da bizimki bədbaxlıqdır. Əgər öz ana dilini bilmirsənsə, harca bir vəzifədə otura bilmərsən. Xeyir yoxdur məncə. Çünki yüksək vəzifə üçün birinci təhsil olmalıdır. Yəni, ayı təhsilli insanın düzgün danışığı da olur. Yəni, təhsil yoxdur, böyük vəzifə nə işimi? Amma təəssüf ki, belə məmurlarımız var. Sizcə bu problemin kökü nədən qaynaqlanır? Bürokratiya. Yəni, hamı öz, necə deyirlər, qohumunu çəkmək istəyir, öz yaxını istəyir ki, məsəl üçün, bir dənə böyük vəzifədə olma olur, deyir ki, yəni, yanımdakı hamısı mənim qohumlarım olsun, öz adamlarım olsun, təhsil fərq yox. Çünki bir nəfər əmr eləyir. Məncə yox, məncə də yox. Amma bir məntiq də var ki, əgər o vəzifəyə gəlibsə, artıq müəyyən bir də elmə sahibdir. Elmə sahibdirsə, dil də öyrənməlidir, öyrənməyibsə öz problemidir. Yəni, o məsələdə var. Sizə bu problemi necə aradan qaldırmaq olar? Necə aradan qaldırmaq olar? O şəxs öz üzərində işləyə bilər və yaxud da dövlət tərəfindən, təbii ki, yəni hal-hazırda dövlət dili həm ali təhsil, həm də orta məktəblərdə keçirir deyə, məncə bu problem yaxın zamanlarda aradan qalxar. Məncə insan danışdığı dil yox, hansı dildə danışsın, əsas insan olsun. Yəni, insanlıq da əsas. Məsəl üçün, o qədər ölkədə var ki, məsəl üçün, xarici dildə danışır, amma insanlığı var. Əsas insanlıqdır məncə. Güzel. Yəni, o necə gəlib ora? Yəni, o vəzifəyə gətirən öyrətməlidir ki, o dili gəlsin orada işləyə bilsin. Yəni, məncə bilsə də yaxşı olur. Bilməsə xidmət edə bilməz. Dil haqqında görkəmli rus yazıçısı Konstantin Uşinski demişdir. Bir millətin, xalqın varını dövlətinə əlindən alsan, o millət ölməz, yaşayar. Ancaq ana dilini əlindən alsan, həmin millət məhv olar, ondan əsər əlamət qalmaz.